Salam dostlar. Hər vaxtınız xeyir olsun. Ümid edirəm ki, işləriniz yaxşıdır. Bu gün biz mən də varam kampaniyası haqqında danışarıq və bu kampaniya niyə yaşamalıdır? İlkin olaraq qeyd edeyim ki, bu kampaniyanın bağlı bəzi söz-söhbətlər gəzir və mən istəyərdim birinci ona bu söz-söhbətlərə toxunum. Bəziləri belə bir şayə yaymağa başlayırlar ki, bu kampaniya Oyan hərəkatının bir kampaniyasıdır. Yəni Oyan hərəkatı bu kampaniyanı ortaya atıb və bu kampaniya yalnız Oyan hərəkatından məxsusdur. Ona görə bu yolla, bu informasiyanı ortaya atmaqla çalışırlar ki, bəzi dəstək vermək istəyən insanları bu kampaniyadan uzaqlaşdırsınlar. Birinci, həmin dostlara demək istəyirəm ki, Oyan hərəkatının Azərbaycanda siyasi məhbusu yoxdur. Yəni Oyan hərəkatının heç bir üzvü Azərbaycanda siyasi məhbus deyil. Belə olan halda mənimlə bərabər bu dostların bu aksiyaya başlaması heç də Oyan hərəkatı üçün deyil. İkinci, əgər siz Oyan hərəkatının həm internet səhifəsinə, həm Facebook-da olan səhifəsinə daxil olsanız, orada bu kampaniya ilə bağlı bir video belə, bir məlumat belə əldə edə bilməzsiniz. Çünki bu kampaniya məhz siyasi maraqlardan, siyasi platformalardan kənarlaşdırılaraq heç bir siyasi təşkilata aid etmədən təqdim edilir. Mən bu kampaniyaya Oyan Hərəkatının idarə heyətinin üzvü kimi qatılmamışam. Mən bu kampaniyaya Nahid Cəfərov olaraq Azərbaycan Respublikasının vətəndaşı kimi qatılmışam. Və heç zamanda bu kampaniya ilə bağlı danışanda Oyan Hərəkatının adını tutmamışam. İkinci ən vacib məsələ. Bu kampaniyanı mən tək aparmıram. Mən də digərləri kimi bu kampaniyaya qoşulmuşam. Gəlin o digərləri haqqında məlumat verim. Orxan Səlimzadə Türkiyədən qoşulub, cəbhəçidir. Eltac Əlisoy Moskvadan qoşulub. Qoşulub deyən yerdə təşkilatçıdırlar. Sıravi qoşulmaq məsələsi deyil. Bu insanlar təşkilatçı olaraq bu kampaniyaya qoşulub. Eltac Əlisoy Moskvadan qoşulub, cəbhəçidir. Samir Quliyev Almaniyadan qoşulub, müsavatçıdır. Laçın Məmişov İsveçrədən qoşulub, təşkilatçı olaraq. Heç bir partiyanın üzvü deyil. Bu partiyada yalnız Oyan Hərəkatından mən və Rəsul Mürsəlov var. Və biz də heç zaman bu kampaniya ilə bağlı istənilən təbliğat işlərini aparanda hərəkatın adına tutmamışıq. Və mənə əslində bu xəbərləri mən eşidəndə biraz mənə çox qəribə gəlir açığını deyim. Yəni ki, biz doğrudan mı bu qədər cılız informasiyalara bu qədər önəm veririk ki, bu kampaniyaya siz qoşulmayın, niyə? Mən bu kampaniyaya dəstək vermək istəmirəm, niyə? Çünki bu kampaniya bizə aid deyil. Bu kampaniyanı bir məsələni də mən deyim. Əgər cəbhəçilərin dəstəyi olmasa, xalq cəbhəçilərin dəstəyi olmasa, bu kampaniya yeriməyəcək. Bu kampaniyanın struktur təşkilatçılarının hamısı cəbhəçilərdir. Bu kampaniya cəbhəçilərin əli ilə həyata keçirilir. Bu kampaniya cəbhəçilərin çiyini üstə gedir. Əgər onların dəstəyi olmasa, bu kampaniyaya heç bir şey olmayacaq. Söhbət təşkilatı dəstəkdən gedir. Və bu kampaniyaya bu günə qədər biz qoşulan insanların dəstəyi ilə 16 siyasi məhbus ailəsinə dəstək oluruq. Burada bir haşiyəni kənara çıxmaq istəyirəm. Biz bu insanlara görə bunlara dəstək olmamalıyıq. Biz siyasi məhbusların özlərinə görə onlara dəstək olmamalıyıq. Biz yalnız bir şeyə görə dəstək olmalıyıq bu insanlara. Öz prinsip və dəyərlərimizə görə. Mən diplomatiyanı qaçqınlığa dəyişdim.
Öz prinsip və dəyərlərim üçün mən çıxıb kim üçünsə hava da atmadım ki, siz məni alqışlayın, siz mənə çox sağ ol deyin. Niyə? Mən diplomat idim. Mən hər şeyin üstündən xətt çəkdim, keçdim müxalifət tərəfə. Mən prinsiplərimə görə bunu elədim. Dəyərlərimə görə mən bunu elədim. Və biz hər zaman prinsip və dəyərlərimiz uğrunda mübarizə aparmalıyıq. Bu gün demokratiya, bu gün insan hüquqlarının təmin olunması, Azərbaycanın bu rejimdən xilas olması dəyər məsələsidir, prinsip məsələsidir. Biz bunu şəxsləşdirməyək. Bu gün əgər bir siyasi məhbus ailəsinə biz dəstək oluruqsa, həmin siyasi məhbus ailəsi özünü minnətçi hiss etməməlidir. Çünki biz bunu öz dəyər və prinsiplərimizə görə bunu edirik. Və sabah həmin o siyasi məhbus ailəsi heç kimə təşəkkür etməməlidir. Heç kim də həmin siyasi məhbus ailəsindən, həmin siyasi məhbusun özündən təşəkkür gözləməməlidir. Təsəvvür edin, bu gün Azərbaycanda İlham Əliyevin yürütdüyü ən vacib siyasətdən biri siyasi məhbus ailələrini blokadaya almaq, onları iqtisadi resurslardan məhrum etmək, bu yolla da həmin insanları mənən sındırmaq. Bunun üçün şəraiti kim yaradır? Biz. Bəli, biz yaradırıq bunun üçün şəraiti. Və həmin hər bir siyasi məhbusun, bir çox siyasi məhbusların evlərində körpələri var. Təsəvvür edin. Həmin o körpələr normal qidalana bilmir. Niyə? Çünki ataları bizə görə siyasi məhbusdur. Çünki ataları əllərində rəhbər tutduqları dəyərlər uğrunda mübarizə aparır. O bu dəyərlər uğrunda biz 10 avromuzdan keçə bilmirik. Üzür istəyirəm. Biz 10 avromuzdan keçə bilmədiyimiz bir halda həmin siyasi məhbuslar nəinki pulundan, öz övladlarının görmək istəyindən keçiblər, öz azadlıqlarından keçiblər, öz analarının göz yaşlarını gözünün qabağına alıblar, öz körpələrini körpə oyananda ki, mən atanı istəyirəm, bunu o körpəyə yaşatmamağı gözünə alıblar. Biz isə 10 avro gözümüzə ala bilmirik. Ayda 10 avro Avropada yaşayan Azərbaycanlılar üçün ayda 10 avro vermək heç bir şeydir. Nəinki Avropada, bütün dünyada yaşayan Azərbaycanlılar üçün ayda 10 avro vermək heç bir şeydir. Və biz otururuq sadəcə, səfirliklər qabağında gedib tədbirlər təşkil edirik, çıxardırıq onların plakatlarını qaldırırıq yuxarı və deyirik ki, siyasi məhbuslara azadlıq. Azad olurlarmı siyasi məhbuslar? Siyasi məhbusların ailələrinin problemləri həll olunurmu? Amma bu kampaniya hər insana simvolik bir məbləğdir. 10 avro. 10 avro əgər biz yığırıqsa, bu 10 avro həmin siyasi məhbusa o qədər elə bir güc verir. Çünki onun körpəsi evində ac qalmır. Onun valideynləri maddi problemlərlə üzləşmir. Bizim bu qədər qəhrəmanlarımız var. Görün bu demokratik dəyərlər, insan hüquqları, xalqın xilas olunması, görün necə müqəddəs bir dəyərlərdir. Siyasi məhbuslarımız öz körpəsinin göz yaşını belə bundan üstün tutmur. Bu dəyərləri öz övladının xoşbəxtliyindən üstün tutur. Sınmır, mübarizə aparır. Biz isə 10 avro verməliyik cəmi. Cəmi 10 avro biz pulumuzdan keçməliyik ki, siyasi məhbus ailələrinin problemləri həll olunsun. Bu gün biz Əliyevlərlə qarşı-qarşıya mübarizə apararıq. Bu gün Əliyevlərin bir müstəvidə biz məğlub etməliyik. Əgər biz birləşərək, bir xalq olaraq Əliyevlərin bir siyasi müstəvidə məğlub etsək, siyasi məhbus ailələrimizi biz o vəziyyətdən çıxarda bilsək, biz Əliyevləri istənilən müstəvidə məğlub edərik. Dünyada yaşayan Azərbaycanlıların sayı bəlkə də milyondan çoxdur. Bəlkə də yox, 100% milyondan çoxdur. Bugün Rusiyada yaşayan Azərbaycanlıların sayı milyondan çoxdur. 10 avro, səhv etmirəmsə, 700 rubl pul eləyir. Və bugün Rusiyada olan Azərbaycanlılar öz övladlarının o evlərindən, öz övladlarının o böyüməyini görməyərək Rusiya bazarlarında araba sürürlər, ərzaq satırlar, tərəvəz satırlar. O insanların haqqları pozulduğu üçün siyasi məhbuslar mübarizə aparırlar. Gəlin, mən haşiyədən çıxaraq bir məlumatı da sizə verim. Bugün müsəlman hərəkatının
üzvləri üçün, nardaran məhbusları üçün beynəlxalq təşkilatlardan yardım almaq çox çətindir. Sualı sizə verirəm, dostlar. Bizim müsəlman bacılarımız nə etməlidir? Acından ölməlidir. Biz imkan verməliyik ki, bizim siyasi məhbus ailələrimiz maddi çətinliklərlə üzləşməlidir. Yenə mən qeyd edirəm bunu. Bunu siyasi məhbusların özlərinə görə etməməliyik. Mən siyasi məhbusların bəlkə də əksəriyyətini şəxsən tanımıram. Biz bunu onların özümüzün daşıdığımız dəyərlər uğrunda biz bunları etməliyik. Bu dəyərlər üçün biz bunları etməliyik. Belə bir məsələ var. Siyasətdə maral ovu deyilən bir konsepsiya var. Əslində, siyasət çox zaman çox bəsit və primitiv üsullarla izah olunur. Maral ovu konsepsiyası nədən ibarətdir? 10 nəfər bir maralı əhatəyə alıblar, bunu ovlamaq istəyirlər. Konsepsiya deyir ki, yalnız o maralı o zaman biz ovlaya bilərik ki, əgər həmin 10 nəfər öz prinsiplərinə sadiq qalsın. Əgər 10 nəfərdən biri maral əti deyil, yanından keçən dovşanın arxasıca qaçsa, onun qoruduğu həmin o yer boş qalacaq və maral oradan qaçacaq. Bugün biz siyasi məhbus ailələri üçün xoşbəxtliyi əhatəyə almışıq. Biz o xoşbəxtliyi yalnız o zaman onlara verə bilərik ki, əgər hər kəs öz dəyərinə sadiq qalsın. Özümüz üçün bunu edək, dostlar. Öz dəyərlərimiz üçün bunu edək. Dəyərsiz insan, prinsipsiz insan bu həyatda lazımsız insandır. Bugün Amerikada yaşayan ermənilər, Dağlı Qarabağda yaşayan ermənilərin vəziyyətini qaldırmaq üçün, onların vəziyyətini yaxşılaşdırmaq üçün pul yığır. Bilirsiniz, yığılan məbləğ nə qədərdir? Milyondan çoxdur. Milyon dollardan çoxdur. Amerikada yaşayan ermənilərin yığdığı məbləğ milyondan çoxdur. Bugün 160 siyasi məhbus ailəsi var. 160 siyasi məhbus ailəsinə hər ay 100 avro pul vermək lazımdır. Cəmi 1700 insan lazımdır. 1600 azərbaycanlı lazımdır. Dünyada yaşayan, öz dəyərlərinə, prinsiplərinə sadiq qalan 160 1600 azərbaycanlı lazımdır ki, dəstək olsun bu kampaniyaya. Bu kampaniyaya dəstək olmaqla siyasi məhbus ailələrimizin problemini həll edək. Biz əgər bunu həll edə bilməsək, biz heç zaman qələbə əldə edə bilmərik. Və mən inanıram ki, biz nəyə görə bu kampaniyaya başlamışıq? Biz bu kampaniyaya başlayanda mən inanırdım ki, indi də inanıram. Dünyada yaşayan azərbaycanlılar azərbaycanlı olduqları üçün daşıdığı dəyərlərə görə, daşıdığı prinsiplərə görə bu kampaniyaya qoşularlar. Bugünə qədər bəli, bu kampaniyaya qoşulanlar var. 500 avro verənlər var bu kampaniyaya görə. Amma bu kifayət deyil. Açıq danışmalıyıq. Bu kifayət deyil. Biz bugünə qədər 160 siyasi məhbus ailəsindən yalnız 10 ailəni biz təmin edə bilirik ayda. Mən istəmirəm siyasi məhbus ailələrinin üzləşdiyi problemlərdən danışım. Çünki o ailələr şərəfli ailələrdir. Mən istəmirəm o ailələr bu kampaniyaya baxanda, bu videolara baxanda özlərini əzilmiş kimi hiss etsinlər. Amma o ailələrin üzləşdiyi problemləri siz bilsəz, siz bir gün belə evinizdə rahat otura bilməzsiniz. Öz övladlarınız üçün hədiyyə alanda düşünün ki, bu hədiyyələri görə bilməyən siyasi məhbus övladları var. Bir bunu düşünün, hər dəfə hədiyyə alanda, hər dəfə övladınızı qucağınıza alıb aparıb kənarda onlara bir şey alanda, düşünün ki, bunu görə bilməyən siyasi məhbus ailələri var. Həmin o siyasi məhbuslar ki, bizim övladlarımıza görə gedib həbsə giriblər. Prinsiplərinə görə gedib həbsə giriblər. Bugün biz məcburuq həmin o insanları kömək eləməyə, həmin o insanlara dəstək olmaya. Bugün biz məcburuq o ailələrə deməyə ki, əgər sənin oğlun həbsdədirsə, mən sənin oğlunam. Mən varam bugün sənin üçün. Əgər anam, bacım, sənin həyat yoldaşın, sənin qardaşın, sənin övladın həbsdədirsə, mən sənin qardaşınam. Mən sənin övladınam. Bugün mən varam sənin üçün. Bugün mən sənin üçün çalışıram. Çünki sən bu Azərbaycanın övladısan. Sən bu Azərbaycanın gələcəyi üçün öz azadlığından keçən bir
vətəndaşın, bir qəhrəmanın anasısan, bir qəhrəmanın bacısısan, bir qəhrəmanın övladısan. Biz bu millətik. Biz Məmmədəmin Rəsulzadənin övladlarıyıq. Həmin o Məmmədəmin Rəsulzadə ki, öz övladlarını, ailəsini qurban verdi bu millətin gələcəyi uğrunda. İndi növbə bizimdir. İndi biz bunu etməliyik. Və mən inanıram ki, əziz dostlar, həmin o Maralovunda heç kim xəyanət etməyəcək bu prinsiplərə. Və biz bir yerdə olaraq, bir-birimizə dəstək olaraq biz bu aksiyanı davam etdirərik. Mən xaricdə yaşayan və əsasən video bloqerlərə müraciət edirəm. Orduxan bəyə müraciət edirəm, Tural bəyə müraciət edirəm, Qənimət bəyə müraciət edirəm, Məhəmməd bəyə müraciət edirəm. Dəstək olmaq lazımdır dostlar. Hər hansı bir sualınız varsa, sizi narahat edən hər hansı bir məsələ varsa, mən məmnuniyyətlə cavab verməyə hazıram. Hesabatları məmnuniyyətlə sizə təqdim etməyə hazıram. Bu aksiya baş verdikcə bizdə fərqli vərdişlər formalaşır. Biz sizlərə hesabat verməyə hazır oluruq. Biz adları çəkdiyimiz bu 6 nəfər, Nurlan Niyazi, Rasul Mursalov, Laçın Məmişov, Samir Quliyev, Eltaz Əlisoy, Orxan Səlimzadə, biz sizlərə hesabat verməyə məcbur oluruq. Biz sizlərə xidmət etməyə məcbur oluruq. Siz 10 avro ödəməklə bizdən hesabat tələb edirsiniz hər ay. Bu məsuliyyət yaradır. Bu əsl vətəndaşlıq yaradır. Dostlar, vaxtınızı çox almaq istəmirəm. Çox sağ olun. Xahiş edirəm sizdən. Sizin ilk dəstəyiniz bu videonu paylaşmaqla olacaq. Xahiş edirəm sizdən. Əgər xaricdə yaşayan azərbaycanlılar varsa, əgər dəstək olmaq istəyənlər varsa, bizlə əlaqə saxlasınlar. Və mən indi hesab nömrələrində paylaşaram bu videonun altında. Əgər kim pul göndərəcəksə, xahiş edirəm pulu göndərən yerdə, orada izahat yer deyilən bir yer var. Description deyirlər ona ingilis dilində. Orada hər hansı bir əlaqə nömrəsi saxlasın ya e-mail saxlasın ki, biz həmin şəxsə hesabat verə bilək. Bir daha çox sağ olun. Möhtəşəmsiniz. Biz bir yerdə hər şeyə qadir olaraq, biz bir yerdə həm o insanları oradan xilas edərik, həm bütün Azərbaycanı xilas edərik. Öpürəm sizi. Çox sağ olun.